Salam hörmətli izləyicilər. Biləcəri DSK yolu 314 nömrəli məktəbə yaxın. Yol kənarı belə bir 8 otaqdan ibarət 2 mərtəbəli şəxsi bir tikili bir evimiz çıxıb satışa. Ev tam təmirli vəziyyətdə, ikinci mərtəbə, birinci, ikinci mərtəbədə yaşayış var. Birinci mərtəbə isə 4 otaq təmirsizdir. 4 otaq təmirli. Geniş balkonu var. Evin ilkin qiyməti 115 min nəzərdə tutulub, qiymətdə razılaşmaq olar. Çıraq Əmlak kanalına abunə olun ki, hər hansı bir videolar yüklənəndə sizlərə çatsın. Alana da satana da Allah xeyir versin. Başqa hər bir qiymətli evlərimiz var, istənilən vaxt əlaqə saxlaya bilərsiniz. Əgər sizlərin də hər hansı bir satışda əmlakınız varsa bizə müraciət edin. Qısa bir zamanda satışına köməklik göstərək. Sağ olun, bu qədər. Göründüyü kimi tam təmirli, normal, şəxsi bir tikili, belə bir həyət yanı sahəsi var, manqalı. İstənilən vaxt əlaqə saxlayın.